Mənzura xanım, sizə 10 sual hazırlamışam. Onu söyləşmişəm, ata ondan qutardıq, düşdük balasına. De gəlsin. Suallarının başını bıraxıb da mən. De gəlsin. Miriz sizin sözünüzə baxır, yoxsa siz Miriyə qulaq asırsınız? Hə, bax bu çətin sual oldu. Miri sözə baxmır əslində. Hə, hə eləyir, amma öz bildiyin eləyir. Bax, belə, indi bilmirəm. Siz onun sözünə baxırsınız onu. Yo, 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 mən də baxmıram, amma əslində o mənim sözümə baxmalıdır. O mənim sözümə baxmalıdır. Mən deyirəm, deyir, hə, hə, sən deyəndir, görürəm, sabah öz bildiyini eləyir. Miri sizin qohumunuzdur. Niyə bəs elə müğənniliyə sizinlə duet oxuyaraq başlamadı? Başlamadı? Hə, deyir, akşinlə başlamışdı. Sonra nəsə akşinlə bilmirəm, nəsə... Bir dəqiqə səsimi açın məni, əsəbləşdirdi bu məni. Nətər akşinlə başladı, sonra bilmirəm nə oldu. Dünyanı yıxan sən, evi yıxan sən olmadı. Mən yox. Nətər yox. Aldın akşinə əlindən, akşinə gecə gündüz əziyyət çəkirdi yazıq. Sən də götürdün, hazır. Ay, götür mikrofon, təhlədilər məni. Biri danışmayacaq, yox, biri danışmayacaq. Yoğurmadın, yapmadın, halvadan kökə tapdın. İndi yalan fırlatırsan ki. Bizə gələndə, bizim qız alanda bu oxuyurdu. Bilirəm. Hə. Deyirsən ki, akşinlə nə oldu ayrıldı? Akşinlə qrupda. Niyə, nə oldu? Akşinlə qruptan mən çıxmışam, özüm çıxmışam. Hə, özü çıxdı. Akşin elə oldu? Nəyə görə çıxdınız? Yola getmədi? Bilmirəm. Sadəcə, hər şey gözəl. Akşin, mən bugün böyük qardaşımız xətirini də çox istəyirəm, yolunu saxlayıram. Dünyanı yıxan odur. Qrupda istəmədi, nə olsun? Yaxşı, mən suya suallardır, getdik. Bir müsahibənizdə demiş ki, duet ortaqları sevgili olmasa, duet uğurlu olmur. Hələ də o fikirdəsiniz? Əlbəttə, bəli, bəli. Uzun ömürlü olmaq üçün ya qohum olmalısan, ya sevgili. Nədən tez-tez bezirsiniz? Mən bu həyatdan, bu təklikdən çox sıxıcıdır mənim üçün həyat. Nə bilim, bu yax, papa nətər deyidirsə, bax elə də yəni. İnşallah qismət olsa gəzməyə gedəcəyim. Papağın qulağına da nəsə demişdiniz, deyəsən o da demək istəyir. Yox, indi o hələ o deyir, birinci arxı tullan, sonra denəndə bərəkallı, bəli. Hələ bilməz, alınar-alınmaz məsələdir. Mənzura xanım, deyib gülən şən xanımsız. Belə bir fikir var ki, deyib gülən insanlar öz dərdini təhlikdə çəkir. Siz tək qalanda nəyin dərdini çəkirsiniz? Elə təkliyimi nəyin dərdini çəkəcəm? Valla, insan, Allahın da olsun, gərək, bilirsiniz necədir, ya gərək... Nə bilim, siz bilirsiniz ki, mən evladım da yoxdur, yəni biraz problemlər götürüb saxlamışam, düz deyil, onlar pis deyil, amma yenə təkəm də mən, təkəm. Yəni təklik problemdir. Heç kim tək olmasın, heç kim. Mənzura xanım işin xətrinə görmək istəmədiyi adamlarla yoldaşlıq edibmi? Hə, hə, o qədər yalandan gülmüşəm, yalandan gülməkdən üzüm də qırışıb. Allahın da olsun. Atayla yoldaşlığınız nədir? Ata işte o. Yoxsa onunla elə istəyirəm o səyahətlər yeni olsun. Yoxsa onunla mən nə səyahətdə istirahət eləmişəm? Sual verin, sual. Deyirəm, yoxsa ondan da yalandır. Yox, yox, yəni bax deyirəm ki, bütün istirahətlər, bax 5-də 5-lə, yəni bu zar verilişi ilə biz hara getmişik, o mənim üçün dünya istirahət olub. Ondan başqa mən istirahət görməmişəm. Davamlaşdırmışam bunu. Sadəlik gözəllikdir, yoxsa hərdən elə olur ki, ətrafdakılara görə məcbur özünü dartmalısan? Valla, elə deyirlər, amma darta bilmirəm. Nə qədər, baba, burada da göy istədim ki, bugün gəlmə özümü dartım, oturum. Zahuru gördüm, mümkünü yoxdur. Yer alınmadı. Dediyinizə görə, bir neçə vaxtda ancaq su pisirsiniz. Toyda gözünüz kebabda qalmır ki. Yo, yo, mən kebabı heç sevmirəm. Lülə, lülə kebab. Yo, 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 yo. Tikəni. Yo, sup. Mənim yeməyim sup. Sevirəm supu. Makaron olsun, içində vermişsən. Yo, yo, elə sup. Yəni, brokoli supu, mərci supu. Boğazında nəsə var? Nə bilim, yo, yo, yo. Mən nəsə supu sevirəm. Antalya'da hansı müğənninin nəyə görə telefonunu əlindən alıb atmışsınız? Bilirsən, bu oturmuşuq hamımız kollektivlə. O kollektivdə dursun kimisə çəksin, bir dəfə nə olar, adam istirahət eləyir də, onu turub video çəkməyin nə mənası var. Mən də belə vurdum əlinə, dedim ki, ay qız, yıxışdır özü, burada çəkmək vaxtı deyil. Bilsəniz ki, bu dəfə alınacaq, yenidən xurma karalok biznesinə girərsiniz. Yo, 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 nə var 5 manat? Döşəyvin altında olsun, bir iki döşəyvin altında 5 manat pulum var. Getdi, biznes qutardı. Biznes, onu da kim anlatmışdı Allah bilə. Bitti. Bitti, suallar bitti. Necə idi, var, səmimi idi? Məncə hə, maraqlı idi.
Xoşuna gəldi Mənzurənin xarakteri? Nə xoşuna gəlmədi? Nə xoşuma gəlmədi? Mənzurə xanımda nə yoxdur yaxşı? Tək bir dənə. Dartmaq. Özünü dartmaq yoxdur. Yox, mən dediyimdir. Ha, bilsən də. Təkdir. Şeydir, reklamdır indi, reklam. Reklamlara girək, Mənzurə. Deyil, reklamlar. Reklamlar. Mənzurəni verin də. Hansı? Reklamlara keçirik. Neçə dəqiqə ara verək? Bilmirəm, onu siz bilirsiniz. Sən təxmini deyil, hə? 4 dəqiqə. Qısa eləyək. Qısa, hə. Deyil, Rüsal müəllim, qısa elə, nə olar? Rüsal müəllim, bilmirəm, özüm bilərsən. Hələlik.